Depressiyanı azaldan meyvənin adı açıqlanıb. Bu meyvəni bir həftə ərzində gündə 2 ədəd yeməklə əhvalınızı xoş tuta biləcəksiniz. İsveç alimlərinin apardığı yeni araşdırmaya görə kivi yemək depressiya ilə mübarizə aparmağa kömək eləyir. Kivinin tərkibi C vitamini ilə zəngindir. Tədqiqatlar nəticəsində məlum olub ki, gündə 2 ədəd kivi yemək cəmi bir həftədə canlılığı artırır. Tədqiqatçılar təcrübədə iştirak edən 155 yetkin iştirakçının ilkin olaraq orqanizmlərində C vitamini səviyyəsini normadan aşağı olduğunu müşahidə ediblər. Bəzi xəstələr çatışmazlığını kompensasiya etmək üçün C vitamini qəbul ediblər. Bəziləri isə sadəcə gündə 2 ədəd kivi yeyib. Məlum olub ki, meyvə yeyənlər müşahidənin 4-cü günündə müsbət dinamika nümayiş etdirib. C vitaminini əlavə olaraq qəbul edənlər yalnız 12-ci gündə emosional vəziyyətlərini yaxşılaşdıra biliblər.